Cəmanşir vətən yolunda, torpağımız uğrunda, bayrağımız uğrunda canından keçdi. Bu çox qurur vericisi mənim üçün. Mən bugün fəxr edirəm oğlumla ki, torpağımız uğrunda canından keçdi. Ayın 27-si onlar müharibəyə getdi. Mən həmən günü onunla danışdım, ayın 27-si danışdım onunla. Bacım oğlum zəng elədi, Cəmanşiri televizorda göstərdilər internetdə. Onu çəkib, onu mənə göndərmişdi. Kardeşimiz de orada. Selamlar. Nasılsın, iyisin? Allah'a emanet. 6'sında zəng çatmadı. 7'sinde de zəng çatmadı ona. Özü de zəng eləmədi. 7'si ay gün ortadan sonra mənə dediler ki, Cəmanşir yağılan. Sen demeyi de beni aldadırlarmış, bana demirlermiş, şehit olurmuşlarmış. Cəmanşir de kendimin, rayonumun, nəmin, elimin, obamın, devletimin bir fəxrinə çevirdi, bir gurur mənbəyinə çevirdi Cəmanşir. İştirak etdiyi bütün sosial aksiyalarda, bütün layihələrdə Cəmanşir ürəklə, könüllə, könüllü fəaliyyətini davam etdirirdi. Şəhidimiz bütün Azərbaycanın gənclərinin ürəyində daima bir könüllü olaraq, əbədi olaraq yaşayacaq. Cəmanşir həm dost kimi, həm bir sinif yoldaşı kimi, həmişə mərd. Sözündə, əməlində həmişə mərd bir oğul olub. Yəni, Cəmanşir həmişə özündən sonra ad qoymaq istəyirdi. Bizlərə deyirdi ki, mən ad qoyub gedəcəm. Yəni ki, axırda bu vətən müharibəsində o adı qazandı. Yəni, şəhidli zirvəsini ucaldı.